Tamam be şimdi ne ters ve ezbet yanbaş. Allah ile inşallah Allah'ın kömürlüğüne. Siz bu videoya bakmazsınız Allah'ın kömürlüğüne hiç kısmet de olmaz. Ama iş adamın başına gelmeli bu iş 30 yıldır gözlürüyü. Mütlak alınmalıdır. Mütlak olunmalıdır bu söhbetler hamısı. İnşallah Allah'ın kömürlüğüne yani nasıl olsa eləsə heç vaxt ağlamayın da, heç bir vaxt ya. Heç bir vaxt ağlamayın. Qoyun, imkan verin, rahat yatın mı? Oldu mu? Əsas da Kemal, senden istediğim bir şey var ki, eğer nasıl olsa eləsə mənə hayatı boyu ağlama. Oldu. Bir dənə səndən ən axırıncı dəfə bir şey xahiş demiştim, söz atmıştım hələ belə sənə. Ama nasıl olsa eləsə mənim oğlumuza adım mənim adıma qoyarsın. Oldu. Bir dənə onlara deyərsin ki, Atos sizi çox istəyirdi. Oldu mu? Çox istəyirdi ya. Canından keçə biləcək qədər çox istəyirdi. İnşallah, bəlkə heç belə olmadı. Mən deyəndən olmadı Allah'ın köməliyinə. Anlaşılır gəldim evə. Yəni onlar da fikirləşin. Yox, əgər gələ bilməsəm də Allah'ın köməliyinə. Yəni bilin ki, gələcəkdə oğlumuz olacaq. Oğlumuzun mən düşən əziyyətə düşməsin deyə. Qardaşımızın uşaqları, bacımızın uşaqları biz düşən əziyyətə düşməsinlər deyə. Başı kölgələ yaşamasınlar deyə bu gedir. Bu işə mecburam getməyə. Mən eğer ona gelmesem, yani bilin ki, mənim qıriyyətim ona tabi olmaz da heç vaxtı. Qıriyyətim ona razı olmaz. Yani bu videoda attığım vaxtı, həmin vaxtı ki, yani son məqamdır da, yani sonun sonudur. Son məqamdır, həddin artıq sonun sonudur, yani o bilir. Yani bir yarım saatte, bir saatte telefondan yığılır. Telefondan yığılır, hər şey hazır, finişdə gözləyir. Ana, atam. Qurban sizə. Mən bir ömür həmişə bəlkə demişəm, deməmişəm, bilmirəm. Bir ömür həmişə istəmişəm. İstəmişəm. Siz mənə fəxr eləyəsiniz. Fəxr eləmək istəmişəm ki, mənə kimi oğluz olub olmamağım. İstəmişəm ki, bilim ki, anam vatan mənə fəxr eləyir. Və bütün aləmdən, bütün qom qardaşımdan axırıncı dəfə xahişim budur ki, həmişə başınızı dik saxlayın. Qurbanlarım sizə. Həmişə başınızı dik saxlayın. Ağlamayın, heç vaxt da ağlamayın. Başınızı aşağı salmayın heç vaxt. Çünki mən başınız dik olsun deyə gedirəm bu işdə. Başınız dik olsun, şax olsun deyə. Bax, qaçıb gizlənə bilərəm. Amma gizlənməyəcəm. Yəni nə tər qaçıb gizlənəm, bundan qabaq qaçıb gizlənə bilərdim. Amma eləməyəcəm. Çünki mənim anamın atamın verdiyin tərbiyə və mənim anama atamın verdiyi mənə qıriyyət namus mənə o yola heç vaxt eləmir ki, mən qaçıb gizlənim. Siz bir dənə bilin ki, Şahin haqq yoluna gidir. Sizi qorumaqdır. Öpürəm sizi. Ailəm, anam atam, sizdən xahiş edirəm. Məni necə istəyirsinizsə, mənim ailəmi də, övladlarımı da, yoldaşımı da elə istəyin xahiş edirəm. Mənə bu yaşımdan sonra 28 yaşım var. 28 yaşımdan neçə yaşıma qədər belə mənim üzümü görəcəkdirsə, həmin o yaşa qədəcəmsə ailəmə hörmət qoyun. Düzdür qoyursunuz, Allah canlısa həmişə arxamda durmuşsunuz, həmişə. Amma bundan sonra elə bilin ki, Şahin var orada. Onlara atasızlığı yaşatmayın. Qurban sizə. Xahişəm sizdən. Öpürəm sizi. Allaha amanat olun. Allah sizi var eləsin. Qurbanlarım sizi, ölərəm sizin ayağınız altında. Yaxşı, mən gedirəm. Hələlik telefonu verməliyəm. Çağırırlar. Öpürəm, Allah'a emanet olun.